Peşekar. Gördüğünüz bu alet berberlik peşəsinə aiddir. Burada müxtəlif ölkələrdən alınan və yaşı bir əsrdən çox olan əşyalar var. Bu, orijinal hobbi ilə məşğul olub qeyri-adi muzeyi yaradan isə bərbər Salman İsmayılovdur. Bərbərxana muzeyi yaratmaq ideyası Salman bəydə 22 il bundan öncə yaranıb. Bu muzeyin ilk eksponatı atasından yadigar qalan mexaniki əl maşını olub. İlk dəfə sənədə gələndə bu təkan oldu. Mənim atamın bizə ailəmizin alətini, 50-60-cı illərə aid olan aləti. Burada dərk elədim ki, nə dərəcədə maraqlıymış tarix. Aləti bir xatirə kimi saxlayaraq, həmin andan kolleksiyacı olmaq qərarına gəlir. Sizə bir sir açacağım, kolleksiyonun xəstəliyi deməkdir. Ümumiyyətlə, harada qeyri-adi bir alət gördüyümsən, dayana bilmirəm. Bugün onun kolleksiyasında 200-dən çox alət var. Burada ürgüclər, mexaniki maşınlar, hətta qədim dövrlərdə istifadə olunan ətirlər, kişi adikalonları yer alıb. Subut olun ki, bərbərlər necə böyük bir əziyyətlər çəkiblər. Bana fikir verin, bu alətin 150 yaşından yaşı çoxdur. Bu, Britaniyan centilmenin bıx qaynaq etmək üçün, buruq etmək üçün gümüş mirvari. Biz onu üstündən qoyub, qızdırıb və bığı qaynaq edirdik. Bir-birindən fərqli və maraqlı tarixçəsi olan alətlərin çoxu müxtəlif ölkələrdə keçirilən hərraclardan əldə olunur. Əlbəttə deyək ki, hər evdə, hər mənzildə belə bir alət yoxdur. Çoxsu istifadə olunur və belə deyək ki, lazımsız hala düşüb eksponatı və kolleksiya üçün yaramır. Amma hərraclarda bir də görürsünüz, ayda bir dəfə, iki ayda bir, elə bir qeyri-adi bir alət. Çünki bütün dünyanın bərbər kolleksiyonerləri o alətin üstündə savaşırlar. Bu kolleksiyanın ən qədim əşyası 1791-ci ildə İngiltərədə hazırlanan və əl işi olan qayçıdır. Çox hassan subuta gətirilir ki, bu o vaxtın tarixidir. Siz kəsən hissəyi baxsanız, orada polad yoxdur. Bunun çürüməyindən aydındır ki, bu çuğun dəmirindən istifadə olunur və çürümək ki, yeganə olan mənim muzeyimdə qarşıdır ki, belə deyək ki, kəsmir. Salman bəyin özünün hazırladığı ürgüclər də var. Müasir xəstəliklər, pandemiya vaxtında mən təhlükəsiz və tam steril üçün elə bir ürgücü icad elədim. Fikir verin, kəpənək içi tam rahat açılır, tərəş bıçağı qoyulandan sonra bağlanır və rahat istifadə eləmək üçün, əldə etməmək üçün fikir verin və ən əsas təhlükəsiz olan bir ürgücü ortaya çıxardım. Bəs müəllifi olduğu alətlər necə ərsəyə gəlir? Bir hissəni mən müasir alətdən götürmüşəm və iki hissəni mən tarixdən götürmüşəm, Yapon ürgücündən. Həm peşəsi, həm də həyat tərzi olan bugünkü qəhrəmanımızın yaratdığı muzeydən xoş təəssüratla ayrılırıq.